Salam əziz dostlar, əziz kanalımızın istifadəçiləri. Bugünkü mövzumuz kişilərdə cinsi əlaqə vaxtı halsızlıq, yorğunluq, yuxulluğa meyillik və tənginəfəslik olacaq. Kişilərdə son vaxt 25-40 yaş arasında bizə müraciət edən pasientlərdə biz görürük ki, bu hallar rast gəlinir və xəstələrin hər hansı bir orqanik, yəni digər orqanlarda ciddi problemi yoxdur, amma bu problemlərdən əziyyət çəkirlər. Ona görə bu barədə sizə ətraflı məlumat verəcəm və bundan necə deməli qurtulmaq olar, necə bu məsələni addamaq olar, o haqqda da sizə məlumat verəcəyik və xüsusi fiziki hərəkətlər vasitəsilə məsələləri deməli özünüz də deməli ev şəraitində və ya fiziki hərəkətlər eləməklə aradan qaldıra bilərsiniz. Ümumiyyətlə, kişilərdə cinsi əlaqə vaxtı halsızlıq, yorğunluq, tənginəfəslik və yuxulluğa meyilliyin əmələ gəlməsinin əsas səbəbi bunun iki yerə bölmək olar. Burada birinci fizioloji, orqanizmin seksual aktı kompensasiya eləyə bilməməsi. Yəni, orqanizmin gücü cinsi əlaqə prosesini tam normal addamağa imkan vermir və kompensasiya eləyə bilmir. Burada orqanizmdə əzələlərin zəifliyindən tutmuş, ürək damar sistemi və tənəffüsün çatmamasına qədər halları qeyd eləmək olar. Və digər səbəb isə deməli, həmçinin bu məsələdə digər orqanlarda yaranmış xəstəliklərdir. Ürək damar xəstəlikləri, ürəyin qidalanmasında olan problemlər, keçirilmiş xəstəliklər, həmçinin ağciyər xəstəlikləri və yuxarı tənəffüs yollarının obstruktiv xəstəlikləri, bronxial asma kimi və s. həmçinin qalxanamanzər vəzinin problemləri və digər orqanlarda yaranmış problemlər cinsi əlaqə vaxtı halsızlıq, yorğunluq, yuxulluğa meyillik və tənginəfəsliyə gətirib çıxarda bilər. Və bunun üçün deməli biz bilməliyik ki, bunun xəstəlik olan halı, normal halı deməli fərqləndirmək üçün təbii ki, həkimə müraciət etsəniz bunu ətraflı araşdırıb tapmaq olar, bilmək olar. Amma adətən 25-40 yaş arasında xəstələr var, onlarda fiziki zəiflik var və bunlar uzun müddət hərəkət eləmirlər. Fiziki hərəkət azlığı var, biz onu müşahidə edirik və həmçinin görürük ki, insanın bədən quruluşunda da piyləmə müşahidə olunur. Qarın çanaq nahiyəsində piy toxumasının miqdarı daha çoxdur, oturaq həyat tərzi keçirir, siqaret və ya spirtli içkilər istifadə edir. Yəni, bir insan gün ərzində 1 kilometr hərəkət eləmirsə, seksual aktda təbii ki, fiziki problemlər yaranacaq və bu da ciddi problemlərə gətirib çıxardır. Hətta, məsələn, sonradan psixoseksual çikildən özünə inamsızlıq, güvənsizlik hallarda yarada bilir. Ona görə bu problemin yaranmasının əsas səbəbi kişilərin fiziki zəifliyidir. Bildiyimiz kimi kişi orqanizm olaraq, bir canlı olaraq fiziki hərəkət üçün yaradılıb və bu fiziki hərəkətdə də əsas, deməli, kişilərdə ayaq bud əzəlləri və yan əzəlləri iştirak edir və həmçinin də cinsi əlaqə vaxtı siz bilirsiniz ki, bu əzəllər daha aktiv iştirak edir. Çünki cinsi əlaqə vaxtı kişilər daha seksual prosesdə daha aktiv olurlar və qadınlara nisbətən. Bu da təbii ki, əlaqə sırasını uğurla başa çatdırmaq üçün kişinin fiziki göstəriciləri üstün olmalıdır. Göstəricilər optimal səviyyədə heç olmasa olmayanda təbii burada nə proses yaranır? Deməli, cinsi əlaqənin uğurla yerinə yetməməsi, dekompensasiya, yəni kompensasiya eləyə bilmir bədən, onu gücü çatmır, halsızlıq, yorğunluq, yuxulluğa meyillik və tənginəfəslik yaranır, ürək döyünmə yaranır və həmçinin orqazm problemləri, boşala bilməmək və erkən boşalma halları yaranır. Bəs sual oluna bilər ki, bunları necə aradan qaldırmaq olar? Həqiqətən də əgər digər orqanlarda problemlər yoxdursa, bunu siz özünüzə də ev şəraitində və ya xüsusi hərəkətlər eləməklə aradan qaldıra bilərsiniz. Hansı ki, bir 4 hərəkət bugün mən sizə deyəcəm, onları eləsəz məsələlər bir ay, ay yarım müddətində aradan qalxa bilər. Bu hərəkətlər hansılardır? Deməli, 20 dəqiqədən az olmamaq şərti ilə 20 dəqiqə 40 dəqiqə arası həftədə 3 dəfə aktiv qaçmaq. Qaçmaq dedikdə bu 20 dəqiqədən niyə aşağı olmasın? Çünki orqanizmi siz yükləməsəz, orqanizmə güc tətbiq eləməsəz, orqanizmə hər hansı bir şey məcbur eləməsəz, o onu eləməyəcək. Və orqanizmi bildiyimiz kimi sərhədləri və fiziki imkanları genişdir və o genişdiyi üçün siz ona baskı eləməlisiniz və o baskı eləyəndən sonra orqanizm yavaş-yavaş həmin mexanizmlər kompensasiya eləyəcək. Sizin ürək damar fəaliyyəti və fiziki fəaliyyət və əzəllərin gücü zaman-zaman artacaq. Artdığına görə təsəvvür eləyin ki, əgər seksual aktı biz 30 cm təsəvvür eləsək, məsəl üçün ölçü olaraq, lori dildə danışsaq və digər halda kişinin, mənim sizə tapşıracağım və deyəcəyim fiziki hərəkəti 50 cm nəzərdə tutsaq, təbii ki, orqanizm 50 cm-lik bir gücə malikdirsə, 30 cm onun içində yerləşir və o kiçik bir enerji sərfiyyatı kimi gəlir və cinsi aktı daha asan,
daha yüngül qəbul eləyir və daha asan keçidir və bu kimi problemlər hansı ki halsızlıq, yorğunluq, tənginəfəslik kimi problemlər deməli olmur və problemlər aradan qalxır. Deməli hər gün daha doğrusu həftədə 3 dəfə hər dəfəsində 20-40 dəqiqə arasında deməli qaçmaq hərəkəti, velosiped sürmək və ya ev trenajoru velosiped sürə bilərsiniz və yaxud da əliniz belinizdə oturub dura bilərsiniz. Burada hərəkətin tempi çox önəmlidir. İlk əvvəl təbii ki siz bu hərəkətləri elədikcə yorulacaqsınız, halsızlıq, yorğunluq əmələ gələcək və ürək damar sistemi bunu çatdıra bilməyəcək. Təbii ki yavaş-yavaş başlayırsınız bunu eləməyə. Artıq 20-25 gündən sonra siz görəcəksiniz ki sizin bədəniniz buna öyrəşib və zaman-zaman məsələlər aradan qalxacaq. Artıq siz fiziki imkanlarınız artacaq. Ondan sonra cinsi əlaqə vaxtı bu problemlər olmayacaq. Yeri gəlmişkən bu hərəkətləri eləyəndə sizdə ümumiyyətlə cinsi fəaliyyət də düşəcək qaydasına. Cinsi zəiflik də aradan qalxacaq. Çünki cinsi zəifliyi bu hərəkətləri elədikdə testosteron hormonu daha da çox olur və cinsi zəifliyi aradan qaldırır və cinsi zəifliyi də bildiyimiz kimi kişilərdə testosteron hormonunun çatışmamazlığından da həmçinin baş verə bilər. Ona görə həmin bu fiziki hərəkətlər əks əlaqə mexanizminə sizin bədəninizdə əzəllərin güc salması nəticəsində kişi hormonunu da artırır və cinsi fəaliyyətin deməli dayanıqlılığı artır və ürək damar sistemi və sizin əzələləriniz, yan əzələləriniz, bud əzələləriniz hansı ki seksual akt vaxtı onlar daha çox hərəkət edir və işləyir və bu əzələlərin fiziki gücü artdığına görə bu problemlər də aradan qalxacaq. Ona görə daimi hərəkətdə olun ki, sizdə cinsi problemlər yaranmasın. Yer gəlmişdən dediyimiz hərəkətlər həmçinin prostat vəzində durğunluq olmasını da qarşısını alır və prostat vəzində fəaliyyətini yaxşılaşdırır. Həmçinin toxum kisəcikləri, həmçinin cinsi orqanlarda və aralığın əzəllərində qan yaxşılaşdırığı üçün cinsi funksiyada düşür qaydasına. Ümumiyyətlə, fiziki hərəkət sizin sağlamlığınız üçün vacibdir. Amma təbii ki, siz bunu dəqiqləşdirməlisiniz. Həkimə müraciət etməlisiniz, bilməlisiniz ki, sizin bədəninizdə başqa hər hansısa bir problem var, yoxsa yoxdur. Məsələn, ürək damar sistemi problemi olanda və ya qalxan əməzər vəzi problemi olanda və yaxud da ağciyər xəstəlikləri və bronxial asma kimi problemlər olanda bu problemlər, yəni sizə mane olacaq fiziki hərəkətləri eləməyə. Daimi sağlam olun, daimi fiziki hərəkətdə olun ki, xəstəliklər sizdən uzaq olsun. Sağ olun.